güllet tam girip sinirimle, baba buradan sinirimle, kesip bu ayağımın sinirimle, ben bunu hiç kimle Azerbaycan'da subut edebilmeli. 27 yıldır ben bu yaraları gezdirirem bedenimde. Bir tane insan Şırvan şehrinden bir de saat gel çıksın kabağıma desin ki sana çöreği verdim oğraş. Balalarım azından öldü. Kanalımıza Şirvan şəhər sakini 1-ci Qarabağ qazisi Adböyük Qurbanov müraciət edərək deyir ki, o 1-ci Qarabağ döyüşlərində iştirak edib və Füzuli rayonu istiqamətində o ayağından və müxtəlif yerlərindən yaralanıb. Qazimiz deyir ki, o əlilliyinin verilməsi barədə aidiyyatı qurumlara sənəd göndərsə də ona səbəbsiz yerə imtina gəlib. Adböyük Qurbanov deyir ki, onun işləmə qüvvəsi olmadığı üçün ailəsini dolandıra bilmədiyini və çətinlik çəkdiyini bildirir. Qazimiz ölkə başçısı İlham Əliyevdən və aidiyyatı qurumlardan kömək istəyir. Mən Qurbanov Adböy, Mətləb oğlu, Şirvan şəhərinin Çırpaqlı qəsəbəsində ev nömrə 22 nömrəli həyətçilərin sahədə yaşayıram. Əgər yaşamaq mənə deyilirsə. Mən 1994-cü ildə Füzuli uğrunda gedən döyüşlərdə nömrə hərbi hissənin nəzdində xidmət edərək döyüş zamanı, hücum vaxtı əlimdə silah olaraq düşmənin üstünə gedərək düşmən iki güllə sağ ayağımdan vuraraq, sonra indiki Azərbaycan dilində, Rus dilində muxa deyirlər, Azərbaycan dilində bezəka deyirlər. Mən vurub bezəkanla, mən bu başım, ayaqlarım, mən Əmək Sosial Nazirliyində deyir ki, sən əlillikün çatmır. Gəlsin mənə desin ki, əlillikün niyə çatmır, mənim bu ayağımı da istəmirəm, mənim bədənimdə qalsın. Baba bu ayağım. Baxsınlar, baba, güllət tam girib sinirimlə, baba buradan sinirimlə, keçib bu ayağımın sinirimlə, mən bunu heç kimlə Azərbaycanda subut edə bilmirəm. Ki, mənim sinirlərim buradan doğranıb. Mən bu ayağımın da tavanına buradan girib, baba, sinirimin var burası. Hələ nə qədər qollarım sağalıb yerlə, mən bu qalanları, göz qabağında olanları, faktiyana prezident deyir ki, göz qabağında, gözlə olan askola, gülləyə əlilliyim verir. Onların nə maddi marağı var ki, məni əsəbləşdirib, ailə şahımı da dağıdmışdım. Mən bu yoldan dönməyəcəm. Mən əlmə silah götürüb döyüşəndə, mənə bəzi adamlar, 27 ildir mən təqrirə məruz qalmışam. Hatırla kimi təhkirlərə dözəcəm. Danışdırın, mənə ailəm o daha, mənə əyəqə durğuzam, gedinli qadın budur, 27 ildir zınağımda diyanıb. Nə çörəyimiz yox, nə suyumuz olmuyor, nə paltarımız yoxdur. Gəlsinlər Əmək Sosial Nazirliyindən, insanlar nə üçün qazilərin qapısını açmırlar? 27 ildir mən bu yaraları gəzdirirəm bədənimdə. Bir dənə insan Şirvan şəhərindən bir də saat gəl çıxsın qabağıma desin ki, sənə çörək verdim oğraş. Balalarım azından öldü. Budur mənim qanım qeyrətim. Mənim qanım qeyrətim. Mənim nəslimin hamısı Moskvada yaşayır. Ancaq mən gedmədim Rusiyata. Mənim dayımın adı Azna deyilir. Vali, Kasina Vali. Mən gedib onunla yaşamadım. Mən gəldim, getdim müdafiə. Bir dəfə getdim, 8 ay döyüşdüm, gəldim. İkinci dəfə təxris olundum. İkinci dəfə dözə bilmədim. Cənab Heydər həzrətləri çağırış eləyəndə anam dedi, bana arxayın ol. Sənin dalında mən durmuşam. İkinci dəfə təkrar müharibəyə qayıtdım. Çünki bizim inanımız vardı Heydər Atiya. Biz bu vətənin, bu torpağın sakinləri, biz qaziləri bu günündə geç saat içə başımıza sığa çəksinlər ki, verin mülüksüzün pensiyonu. Hasan'a kimi yalvarmalıyam. Kapı var 450 defa kişi açmışam memur kapısı. 350 defa kapı açmışam. Niye ben gazi kapılar açıram? Benim kapımı açılmalıydı. Darıxma su bir fide. Babı qadının adından çinkilə sığıra sığıra uşaq öldü. Allah olsun Allah, 27 ildi. Heç kim bizi qəbul eləmir. Nə onun atası, nə anası, nə də mənim adam, atam. Belə gitmək olar. Kimin qapısına girəm, Şirvan şəhəri balacadır. Hamısı mətanir, bilirlər kontuziyam. Heç kim iş vermir. Neynək? Mənim İlham Əliyev kimi prezidentim var. Mən ona arxayınam. Mən bu cür Azərbaycanda keç vermişəm. Birinci dəfə 92-ci ildə. İndi mənə deyirlər ki, saxta qazısən. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqə Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq və bildirildi ki, Şirvan şəhər sakini Qurbanov Adböyük Mətləboğlu 1 sentyabr 2021-ci il tarixdə Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinə edilib. Mərkəzi Hərbi Həkim Komissiyasının qərarında Adböyük Qurbanovun diaqnozu hər iki aşağı ətrafın sağ əlinin çoxsaylı qəlpə yaraları, sağ incik sinirinin zədələnməsi qeyd edilib.
Vətəndaşın hazırki vəziyyətinin müayinəsi zamanı yuxarı və aşağı ətrafında hərbi travmanın əlillik təyinatına əsas verən qalıq əlamətləri, funksional pozuntuları müəyyən edilməyib. Bu səbəbdən də mövcud qanunvericiliyə əsasən diaqnozun əlilliyə əsas verilməməsi barədə qəbul edilib, deyə mətbuat xidmətindən bildirilib.